Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Azərbaycan Milli İstiqlal Partiyasının Siyasi Şurasının üzvü 9 saylı Binəqədi Seçki İdarəsindən deputatla namizəd Əli Orucovdur. Əli bəy ilə seçkilərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gəlmiş. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Əli bəy, ilk sualım boykotla bağlıdır, seçkilərin boykot olunması ilə bağlı. Bəzi siyasi partiyalar düşünür ki, Azərbaycanda mövcud qanunvericiliklə, bu sistemlə demokratik seçkilər keçirmək mümkün deyil. Ümumiyyətlə, sizin bu seçkidən gözləntiləriniz nədir? Mən ümumiyyətlə, boykotun heç vaxt tərəfdarı olmamışam. Çünki Azərbaycanda boykot işləməyən bir taktikadır. Əslində, boykotun özü də bir taktikadımdır, bir seçki prosesidir. Yəni, elan elə ki, mən boykot elədim, seçkidə iştirak eləmədim və kənarda çəkil, bu həmin taktikanın keçərli demək deyil. Boykot odur ki, gedirsən, əsaslandırırsan ki, sən seçkiyə nəyə iştirak eləmirsən, sən nədən ötürü bu seçki prosesindən özünü kənar edirsən və öz tərəfdarlarını, öz elektoratını da buna inandırmağa çalışırsan. Buna mən boykot deməzdim, bu seçkidən qaçmaqdır. O ki, qaldı seçki qanunvericiliklə bağlı. Bilirsiniz, məsələ qanunvericilikdə deyil, məsələ o qanunvericiliyin icrasındadır. Məsələn, Norveçdə heç seçki qanunvericiliyi adlı bir qanunvericilik bazası yoxdur. Və yaxud da bir sıra Avropa ölkələrində seçkiləri ayrıca ixtisaslaşdırılmış seçki qurumları təşkil eləmir. Məsələn, Almaniya, Fransa kimi ölkələrdə seçkiləri Daxili İşlər Nazirliyi keçir. Yəni, məsələ ondan ibarət ki, seçkilərə münasibət dəyişməlidir. İndiki qanunvericiliklə də çox gözəl demokratik bir seçki keçirmək olar, çox tələbatlara da cavab verən gözəl demokratik parlament və digər seçkili qurumları formalaşdırmaq olar. Yetər ki, buna iradə olsun, buna siyasi münasibət dəyişsin. Təəssüflər olsun ki, bu yoxdur. Bu olmadıqda hansı qanunu dəyişirsən dəyişsin, ən mütərəqi qanunu qəbul eləsən belə, onun icra mexanizmisi düzgün tədbiq olunmursa, o qanunla hər hansı bir seçki keçirmək mümkün deyil. Və ikincisi də bu seçki məcəlləsi Avropalı ekspertlərin də rəyini alıb, müsbət rəyini alıbdır. Məsələ qanunvericilikdə deyil, məsələ seçkiyə münasibətdədir. Ümumiyyətlə, belə deyim, namizədliyinizi irəli sürdüyünüz dövrdən bu yana hər hansı bir maniyə ilə rastlaşmışsınızmı? Kampaniyanıza bir, belə deyim, təxribat törətmək istəyən olubmu? Sizə qarşı bir, hər hansı bir qeyri-qanuni hərəkət edən olubmu? Yox, elə bir maneçilik olmayıb. Əvvəlki illərdən fərqli olaraq bu dəfə seçki prosesində hər hansı bir əngəl törətmədilər. Niyə əngəl törətmədilər? Bunun səbəbləri var və əksinə, dairələrdə sizin də özünüz müşahidə elədiyiniz kimi namizədlərin sayı şişirdildi, çoxaldı. Yəni, bunun müxtəlif səbəbləri var. Səbəblərdən biri odur ki, Azərbaycan hakimiyyəti cəmiyyətə bir seçki və yaxud da islahat mesajları verdi, bir demokratik dəyişim mesajları verdi və gənclərə geniş yer veriləcəyi mesajlarını verdi. Bundan da ruhlanan gənclər də, cəmiyyətin digər kəsimi də özünü bu islahatların tərkib hissəsi kimi görmək istədi, bu prosesə fəal qoşulmaq istədi. Səbəblərdən biri buydu. İkinci səbəb ondan ibarət idi ki, bu süni bir görüntü yaratmaq istəyirdilər ki, dünya ictimaiyyətində, beynəlxalq ictimaiyyətində ki, Azərbaycanda baxın, görürsünüz, seçkil institutlara nə qədər diqqət var, nə qədər inam var ki, bu boyda rəqabət var. Amma məsələ heç də bunda deyil. Məsələ ondan ibarət ki, bugün hələli prosesin gedişi iqtidarı tam qan edir, tam onun nəzarət altında gedir. Ona görə də hər hansı maneçilik yoxdur. Əgər onlar hiss eləsələr ki, onlar görsələr ki, bu seçki prosesi onların istək və arzularına, onların planlarına uyğun getmirsə, o zaman o maneçiliklər də olacaq, o əngəllər də olacaq, o represiv adımlara da əl atacaq. Amma indi bunlara gərək yoxdur. Ona görə də bunları qan edən bir şəkildə seçki prosesi gedir. Niyə də müdaxilə eləsinlər ki? Yəni, belə bir müdaxilə yoxdur. Şanslarınızı nə qədər dəyərləndirirsiniz? Ümumiyyətlə, dairədə rəqibləriniz kimlərdir? Mənim namizədliyim, bildiyiniz kimi, Milli İstiqlal Partiyası tərəfindən irəli sürülüb və 9 saylı Binəqədi 2-ci seçki dairəsində hal-hazırda 15 nəfər mübarizə aparır. Onlardan 4 nəfəri siyasi partiya mənsubudur və həmin o
nəfərlərin içində də, partiyaların içərisində Yeni Azərbaycan Partiyasının namizədi var. Mən açığı hər kəsin şanslarını hörmətlə yanaşıram, hər kəsə, hər bir şəxs, hər bir rəqibə normal münasibətim var və hesab edirəm ki, ilk növbədə onlar şəxsiyyətdirlər, ilk növbədə onlar Azərbaycanın vətəndaşıdırlar və onlar mənim rəqiblərim oldular, olmadılar, namizəd oldular, bu fərq eləməz. Əsas odur ki, onlar insandırlar, onlar şəxsiyyətdirlər və onların o şəxsiyyətlərinə də hörmət eləmək lazımdır. Amma mənim orada şanslarımı çoxaldan, artıran digərlərindən, yüksəldən, üstünlük təşkil edən məqamlar var. Məqamlardan biri ondan ibarətdir ki, mən o ərazidə 89-cu ildən yaşayıram. Yəni, bizim ailə Qərbi Azərbaycandan deportasiyonlarından sonra oradakı insanların əksəriyyəti kimi biz də çox çətinliklər olsa Azərbaycana pənah gətirdik, yəni itirdiklərimiz çox şey oldu. Burada biz təkrar həyata alışdıq, təkrar həyata qayıtdıq və o insanların da, orada yaşayan bilirsiniz ki, insanların əksəriyyəti, böyük hissəsi Qərbi Azərbaycandan köçüb gələn insanlar olubdur. Yəni, biz orada bir növ həmin ərazidə özümüzə yeni yurt yuva salmaq məcburiyyətində qaldıq və biz bir insan olaraq, bir belə deyək ki, bir ailə olaraq paylaşımın nə olduğunu, dayanışmanın nə olduğunu orada öyrəndik. Bir-birimizə dəstək verib orada özümüzə yeni məskən sala bildik. Yəni, bu prosesdə biz də olmuşuq. Biz çətinliklərə bircə qatlaşmışıq. Vaxtlar olub ki, indi dövlətimiz müəyyən zənginlikləri var. O vaxtı ışıq problemləri həftələrlə olmurdu, qaz problemi olmurdu. Digər problemlər olur ki, biz bunu birlikdə yaşamışıq və həllinə də birlikdə nail olmuşuq. Yəni, deməyim odur ki, mən o insanlardan biriyəm. Və mənim ailəm də orada yaşayıbdır. O çətinlikləri də, o münasibətləri də, o paylaşımları da, o dayanışmanı da bilgi eləmişik. İkinci bir məqam ondan ibarətdir ki, belə də ki, orada dostlar çoxdur, orada məni tanıyan insanlar çoxdur, bir-birimizi tanıyırıq, bir-birimizin tədbirlərində iştirak eləmişik, mütəmadi görüşürük. Yəni, şərtləndirən hallar var. Başqa bir məqam ondan ibarət ki, Milli İstiqlal Partiyasının Binəqədi rayon təşkilatı bizim ən güclü təşkilatlardan biridir və həmin rayonda da AMP-in yeganə namizədi mənim. Və bu da mənim imkanlarımı daha da artırır və mən uzun müddətdir siyasətdəyəm, profesional siyasətçiyəm və kifayət qədər seçki təcrübəm var və əlaqələrim var, etimad edən insanlar var. Ona görə də hesab edirəm ki, mənim qazandığım bu təcrübələr, bayaq sadaladığım o amillər mənim şanslarımı həmin dairədə digərlərinə nisbətən daha üstün edir. Hər halda mən inanardım ki, ölkə başçısının o demokratik dəyişiklik mesajları reallıqda öz əksini tapsın. Yəni, biz doğrudur, bundan qabaq bələdiyyə seçkilərində bu iradəni görə bilmədik. Yəni, bələdiyyə seçkiləri də heç əvvəlkilərindən fərqlənmədi. Amma könül istərdi ki, parlament seçkiləri ayrı bir apavada keçsin. Əlbəttə, sizə elə gəlmirmi ki, hakimiyyət bələdiyyə seçkilərində baş verənlərlə sanki insanlara bir mesaj ötürdü ki, yəni parlament seçkilərini də eyni tarih gözləyir. Bilirsiniz, mən hər şeyin sunu hakimiyyətin üzərində yüklənməsini istəməzdim. Çünki hakimiyyət öz mövcudluğunu qorumaq istəyir və qorumalıdır. Hansı vasitə olur olsun, bu qaydadır. Mövcud status quo-nu cəmiyyəti qan eləmir. Cəmiyyətin bir kəsimi olaraq, fəal kəsimi olaraq müxalifət düşərgəsini qan eləmir. Və ona görə də biz bu kvonu, status kvonu biz dəyişməliyik. Bu dəyişmələri biz etməliyik və biz Azərbaycan hakimiyyətinə imkan verməli deyilik ki, o istədiyi kimi, istədiyi formada seçkiləri keçirsin və istədiyi seçkili qurumu da öz maraqlarına uyğun formalaşdırsın. Bunu cəmiyyət eləməlidir. Və mənim seçki şüarlarımdan biri də, bildiyiniz ki, mən, yəni məlumat üçün deyim ki, mən seçki şüarım dəyişiklikdir, yəni dəyişək mesajı verirəm. Burada çox məsələlərə aid edir. Siyasi sistemin dəyişməsindən, yaratma idarəçiliyin dəyişməsindən tutmuş, mövcud çətin həyatımızın dəyişməsinə qədər bütün hər şeyi aid edən bir belə deyək ki, platformada və çalışmışıq ki, bu platformada yığcam bu məsələləri aid edə bilək. Baxın,
biz 89-cu ildə, əgər sizin də xatırlayırsınızsa, dünyada ilin xalqı olduq. Mübarizə apardıq, imperiyanı yıxdıq, imperiya qalib gəldi, müstəqil dövlətimizi qurduq. Yaxşı, biz indi niyə həmin xalq ola bilmirik? Sizcə bunun səbəbi nədir? Bunun səbəbləri kifayət qədərdir. Amma mən bunun səbəblərinə təkrar dönmək istəmirəm. Çünki bunun səbəblərinə dönsəm, xeyli zaman almış olarım. Amma fakt odur ki, biz özümüzə qayıda bilərik. Bugün o insanlarda o biganəlik hissi aradan qaldırılmalıdır. Özünə güvən olmalıdır. Özünə inam olmalıdır ki, bu dövlətin sahibi odur və onun səsi olmadan heç kəs bu dövlətin strukturlarını formalaşdıra bilməz. Bax, əsas biz seçiciyə bu inamı aşılaya bilsək, biz elə bil, işimizin böyük bir hissəsini görmüş ola bilər. Təəssüf ki, hələlik bu sahədə də mənim istədiyim qədər üstünlüklər yoxdur. Yəni, optimist ola bilmirəm. Çünki gözümüzün önündə elə bir mənzərə var ki, o həmin optimist olmağıma imkan vermir. Hər halda mənim gözləntilərim bu seçkidə çoxdur. İnsanların çox fəallığını görürəm, cəmiyyətin hərəkətliyini görürəm. Müəyyən hakimiyyət daxilində belə mütərəqqi qüvvələrin belə deyək, dəstəyini mən görürəm ki, ölkədə yeniləşmənin tərəfdarları var. Amma bunlar o qədər zəifdir ki, hərəkətə gətirə bilmir prosesi. Prezidentin də bu məsələlərdə görə biləcəyi çox şeylər var. Yəni, amma eyni zamanda mən o düşüncədəyəm ki, o dəyişikliklər, o islahatlar aşağılardan gəlməlidir. Aşağılar onu tələb eləməlidir. Əlbəy, siz də qeyd etdiniz, həmin ərazidə yaşamışsınız uzun illərdir. Yəni, siz təbii ki, həmin ərazidə sakinlərin problemlərindən daha yaxşı halisiniz. Ümumiyyətlə, görüşlər keçirərkən sakinlər nə deyir? Əsasən, nədən şikayətlənirlər? Bilirsiniz, mən də debatlara da baxıram, digər şəxslərin, namizədlərin vədlərinə də baxıram. Bilirsiniz, diyalıqdan çox-çox bəzən görürsən mesajlar verilir, vədlər verilir. Yəni, biri deyir, mən iş yerlərini çoxaldacağım, biri deyir, rayondakı problemləri həll edəcəm. Bilirsiniz, ta ki, mənim namizəd olduğum Binəqədir rayonu Azərbaycanın xaricə bir əyaləti deyil ki, buradakı vəziyyət, durum ölkənin digər əyalətindən daha aşağıdır, daha pis vəziyyətlərdir və bu seçki də əyalət icra edici və yaxud da əyalət qanunverici orqanın seçkisi deyil. Bu, ölkə üzrə keçirilən bir seçkidir və bütün problemlər də ölkə üzrə xarakterikdir. Məsələn, hansısa bir rayonda nəsə problem varsa, Binəqədə də o problem var. İşsizlik var, Binəqədə də var, yolsuzluq var, korrupsiya var, Binəqədə də var və yaxud da sosial problemlər var, gənclərin problemi var, Binəqədə də var, yaratmaz icarəçilik var, Binəqədə də var. Yəni, bunları kompleks şəkildə həll olunmasa, bunları ayrıca olaraq həll eləmək mümkün deyil. Amma müəyyən məsələlər var. Mən sənə tutaq ki, Binəqədi rayonunda, mənim namizəd olduğum dairədə gecə qondu deyilən bir evlər, yəni qanunsuz tikirlər kifayət qədərdir. Baxın, indiyə qədər həmin insanlar öz tikdikləri, yaşadıqları evə mülkiyyət hüququ əldə edə bilmirlər. Bu, çətin problemdir. Və yaxud da elə bir yer var ki, ta ki, Rəsulzadə qəsəbəsi, Xutur deyilən bir ərazi, mən özüm də orada yaşayıram. Orada həqiqətən də insanlar çox sıx yaşayır. Hətta orada bir də görürsünüz ki, küçələr o qədər bir-birinə girib ki, evlər o qədər bir-birinə girib ki, yayda orada nəfəs almaq mümkün deyil. Məsələn, oranın bir hissəsini köçürdülər. Amma köçürməni də elə apardılar ki, köçürmədə sanki o insanları döyüb küçəyə çıxartdılar. O problemlərdən biri odur ki, həmin o insanların həyat şəraitini yaxşılaşdırmaq lazımdır. Baxın, konstitusiyamızda dövlətin və vətəndaşların vəzifələri var. Məsələn, konstitusiyanın maddələrindən biri ondan ibarət ki, deyir, dövlətin ali vəzifəsi, ali məqsədi insanların yüksək sosial rifah halını yüksəldirməsidir. Amma çox təəssüflər olsun ki, bugünə qədər Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti konstitusiyadan gələn bu müddəanı da icra eləməkdən yan keçir. Yəni, deməyim ondan ibarət ki, mən bugün çox pafoslu danışa bilərəm, populist çıxışlar eləyə bilərəm ki, seçicilərin xoşuna gəlsin, mən belə eləyəcəm, yol çəkəcəm, işlə düzəldəcəm, bunu eləyəcəm. Yəni, bunlar absurddur. Bunu ayrıca bir rayonda götürülməsi mümkün deyil. Və təəssüflər olsun ki, bax, bugün partiyalar
yəni proporsional seçki sistemi olmadığından partiyalar fərdi qaydada iştirak edir və bu əgər insanların, bu namizədlərin daha doğrusu seçki vədlərlə, seçki proqramlarla tanış olanda əksəriyyət sosial vədlərdir. Amma sosial vədlər siyasi vəziyyətdən, siyasi problemlərdən doğur, idarəçilikdən doğur. Bugün o siyasi idarəçiliklə bağlı, siyasi rejimlə bağlı, siyasi hakimiyyətlə bağlı, yəni söhbət siyasi sistemdən gedir. Onunla bağlı bir kəlmə də mən rast gəlməmişəm, bəlkə də kimlərdəsə var belə bir vədlər, mən görməmişəm. Həm də ona görə, onu görə bilmirəm ki, axı bir nəfər, bir deputat tutaq ki, getdi, düşdü parlament, o bir səslə, bir nəfərlə orada bu boyda ağır bir yükü, ağır bir islahatları, ağır bir dəyişik eləmək gücü yoxdur. Ən çox səslənən problemlərdən birini qeyd etdiniz ki, çoxları deyir ki, bir şəxslə, bir nəfərin gücünü orada heç bir şey eləmək mümkün deyil. Əsasən, müxalifət fraksiyası olmalıdır ki, həmin ən azı 10 nəfər orada təmsil olmalıdır ki, hər hansı bir məsələ ilə bağlı münasibət bildirsin və bunu belə deyək, təqdim edə bilsin. Bilirsiniz, o kimi məsələlər parlamentarizm üstünlüyü olan ölkələrdədir. Yəni, bizdə açığı düzdür, qanunvericilikdə hakimiyyət qollarının bölgüsü var. Amma bu formaldır. Bugün prezidentin çox geniş səlahiyyətləri var. Amma parlamentdə elə bir səlahiyyət yoxdur. Mən istədiyim odur ki, parlament elə bir səlahiyyət versin. Həqiqətən də o səlahiyyətləri həyata keçirmək bir mexanizm də olsun. Və bugün, belə deyək də, hətta ölkənin belə təsərrüfat, inzibat təsərrüfat işində məşğul olan Nazirlər Kabineti ki, deyək, o heç parlament qarşısında hesabat kim görür ki? Heç kəs görmür. Prezidentə tabi edir, prezident təyin edir. Hətta görürsün ki, institutun, universitetin rektorunu belə prezident təyin edir. Əslində, həmin o universitetin rektorları da seçkil olmalıdır. Xarici ölkələrdə belədir. Dünyanın inkişaf etmiş ölkənin təcrübələri belədir ki, hətta o rektorun özü belə seçki yolundan gəlir ki, o işlədiyi də, fəaliyyəti də seçici hesablansın ki, sabah o yenidən o iddiasını ortaya qoyanda daşqalaq eləməsinlər onlar. Bugün, belə də işte, ən çox səslənən fikirlərdən biri odur ki, lal deputatlar, nə bilim nə. Qardaşım, bu lal deputatlar... Çox insanlar heç deputatın adını bilmir. Bilmir, bilirsin ya. Bu təkcə günahı deputatlarda deyil. Mən elə deputatlar tanıyıram, intellekti var, çox sahəsinin bilicisidir, peşəkardır. Amma məsələ sistemin özündədir. Çox danışanın problemi yaranır hakimiyyətlə. Məcburdur, bugün kimi və yaxud da problemi yaranmasa da onun sözünə qulaq asan yoxdur. Ən yaxşı halda neynir, sakit oturur orada, deyirlər, otur, durdur. Yəni, ümumilikdə, ölkədə əgər biz problemlərin həllinə nail olmaq istəyirsə, birinci siyasi sistemdən başlamalıyıq, idarəçilikdən başlamalıyıq. Əlbəy, siz də qeyd etdiniz o lal deputatların, belə deyim, keçmiş deputatların qoyduğu mirasdır ki, bizim şəxsən kanalda keçirdiyimiz sorğunun nəticəsində məlum olub ki, 80%-ə yaxın insanlar seçki ümumiyyətlə getmək istəmirlər və getməyəcəklərini bildirirlər. Siz Əli Orucov olaraq hansı platformanız nə yöndədir? İnsanlara nə təqdim edirsiniz ki, belə deyim, nəyə görə insanlar Əli Orucova səs verməlidir? Bilirsiniz, birinci seçim eləyəndə düzgün seçim eləməlidirlər ki, tutaq ki, Əli Orucov verdiyi vədlərin arxasında durmaq üçün onun gücü varmı? Onun bu vədləri verəndə o nəyə güvənir? Mənim arxımda bayaq da vurguladığım kimi böyük bir siyasi partiya var və Azərbaycan Milli İstiqlal Partiyası da yeganə partiyadır ki, parlamentdə olarkən bir neçə qanun layihələrindən çıxış edib. Rəqabət haqqında, tender haqqında, digər qanunlarla bağlı Milli İstiqlal Partiyası təkliflər yox, ümumiyyətlə qanunvericilik təşəbbüsündən çıxış edib. Amma bugün Azərbaycan parlamentində mən rast gəlməmişəm ki, tutaq ki, hansısa bir deputat qanunvericilik təşəbbüsündən çıxış edib, bu və digər məsələnin həllində belə də özün rolu olsun. Olub, hə, tutaq ki, Rafael Allahverdi, Rafael Cəbrailov var idi. Üç dəfə qanunvericilik təşəbbüsündən çıxış edib, nə olub? Qanunsuz, belə də ki, icazəsiz aksiyalarda iştirakla bağlı cərmələrin artırılmasından. Yəni, bu kimi
hallar olub. Əli Orucov, bayaq da vurğuladım ki, mən ayrıca lokal olaraq deyə bilmərəm ki, bugün seçicilərimi və sakinlərimi aldada bilmərəm ki, mən seçilərəmsə, mənə etimad göstərərlərsə, mən onların işsizlik problemini %100 həll eləyəcəyim, sosial problemlərini həll eləyəcəyim, ta ki, o rayonda məhkəmə sisteminin normal işləməsində nail olacağım və ilaxır və s. və yol çəkəcəm onlara. Bunları mən vəd eləyə bilmərəm, çünki sabah həmin insanlar mənim yaxamdan tutarlaksan, mənə bu vədləri vermişsə, mən gizlənməyə yerim də yoxdur. Amma mən deyirəm ki, gəlin nəyi edə biləcəksə, birlikdə edək. Yəni, təkcə hər şeyi Əli Orucovun üzərində qoyulmasın və yaxud da hər şeyi haransı bir deputatın üzərində qoyulmasın. Ondan həm də tələb olunsun, ona dəstək verilsin. Ona dəstək verilsin ki, ondan yeri gələndə müvafiq o sahəyə belə cavabdeh olan qurumlar hesablaşsın, yerli icra orqanları hesablaşsın, əlaqəli işləməyə həvəs göstərsin. Yəni, bunlar olmadan mən çox şey vəd verə bilərəm ki, bunu eləyərəm, onu eləyərəm, amma bu qeyri-ciddi səslənir. Biz siyasətçiyik və ciddi işlərlə məşğuluq. Yəni, kimsə biz populist çıxışlar eləməklə ola bilsin, müəyyən bir iki səs ala bilərsək, amma bu da ötəri ola bilər. Amma mən onu söz verirəm ki, parlamentdə həmin insanların, ümumiyyətlə təkcə həmin insanların yox, ölkədəki vətəndaşlarımızın problemlərinin, onların qayğılarının parlamentdə daha ucadan səsləndirilməsini edə bilərəm. Çünki bunda mənim cürətim də var, iradəm də var. Siz özünüz də mənə uzun illərdir siyasətdə tanıyırsınız. O mandat mənə verilməmişdən qabaq da, yəni verməsələr belə onsuz o problemləri zaman-zaman qaldırırıq. Amma o mandat, o etimad əlavə bir güc verir, əlavə bir imkan verir ki, daha biz çox məsələlərin həllində birgə nail ola bilək. Əli bəy, siz də qeyd etdiniz, bayaq müxtəlif yollarla seçiciləri ələ almaq hadisələrini görürük. Ümumiyyətlə, nə dərəcədə doğrudur? İnsanlar sosial vəziyyətin ağır olmasından istifadə edən namizədlər var ki, özlərinə dividend qazanırlar bununla. Ət paylayırlar, yağ paylayırlar. Qanunla qadağan da olmadır. Təbii ki, bunu mən seçicilə hörmətsizlik kimi yanaşıram. Yəni, o seçicilərin şəxsiyyətindən təhqir kimi yanaşıram. Yəni, olmaz belə şeylər. Vacib məsələlərin, bir şey deyim də, mən indi mütəmadə o insanların içindəyim. İnsanlara, elə insanlar var ki, onlara bir xoş sözün özü, bir xoş söz demək onun üçün böyük bir mükafatdır. Yəni, bunu insanlar gözləyir. İndi görürük də, televiziyalarda, təbliğat materiallarında küplər küçə-küçə qabaqlarına kim keçir, öpürlər, nə bilim, bağırlarına basır. Bu insanları indi seçkidən seçkiyə yox, bu insanları daima bağıra basmaq lazımdır. Bu insanların daima ayağına getmək lazımdır. Yoxsa seçkidən sənin işin düşüb, poz verib, şəkil çəkdirirsən, amma sonra həmin insanları tapmaq olmur, həmin deputatları tapmaq olmur. Bunun özü günahdır, bunun özü həqiqətən də yaraşmayan bir haldır. Əlbəttə, bu məqamda siz də kifayət qədər üstəyəm, kifayət qədər məsələlər var ki, onu qaldırmaq lazımdır. Məsələn, insanların kredit borçları var, 10 minə qədər pul ödəndi, ondan qalanı qaldı, kreditlər sıxılır. Bəli, o məsələləri həll eləmək lazımdır. Və yaxud da xatırlayırsınızsə, Azərbaycanın özəlləşdirmə çekləri çıxdı. Voucherlər. O voucherlərin bir hissəsi bu saat əllərdədir, dəyərsizdir. Hələ də onunla bağlı sosial şəbəkələrdə hətta kampaniyalar keçirir ki, atmayın. Bəli, onları təzədən dövrəyə buraxmaq lazımdır. Azərbaycanda, belə deyək də, adam başına, bunu rəsmi statistikadır, 800 dollara yaxın Azərbaycan hər bir vətəndaşının borcu var. Biz özümüzü, belə deyək, nə Avropa ilə müqayisə eləyə bilmirik. Avropa ilə deyəndə deyirlər ki, yox, Avropa çox qabağa gedir, biz əsrlər lazımdır ona. Nə də belə deyək ki, monarxik ölkələrlə müqayisə eləyə bilmirik ki, onda da deyirlər ona monarxik. Amma halbuki, məsələn, körfəz ölkələrində siz də bilirsiniz ki, ta ki, Küveytdə, Səudiyyə Ərəbistanində birləşmiş, orada hər doğulan uşağa hesabına banka pul keçirilir. Təhsil pulsuz, səhiyyə pulsuz, hər şey. Yəni, ya bizim Azərbaycan cəmiyyə, Azərbaycan iqtidarının, Azərbaycan siyasi sisteminin hansı kateqoriya aid olduğunu müəyyən eləmək olmur. Çox amorf bir siyasi sistemdir. Nümunə üçün qərbi göstərirsiniz, deyirlər ki, yox, orada demokrat illərlə uzun, biz təzə müstəqillik qazanmışıq, nə bilim nə. Bu tərəfi göstərirsən ki, yaxşı, oranı başa. Nə sən demokratik dövlətsən, nə sən sosial dövlətsən. Yəni, bunun heç olmasa ən azından biri eləməlisən, da bu cəmiyyətə nəsə verilməlisən. Ta ki, Sovet hökuməti
Ən azından sosial bir dövlət idi, insanların sosial rifah halı yaxşı idi. Sən insanlara nə bunu eləyirsən, nə onu eləyirsən, amma sən insanların varından, dövlətindən, onun sərvətindən istədiyin qədər bəhrələnirsən və onun adından da istədiyin qədər alverini eləyirsən. Əli bəy, qeyd etdi sizdə deputatların verdiyi vədləri yerinə yetirmədən belə deyə yoxa çıxmaları ilə bağlı. Namizədə olduğum 29 sayılı səbai seçki dairəsində hansı qapıya gedirəm? Bəlkə 99% keçmiş deputat Fuad Muradovdan danışırlar ki, o verdiyi vədlərin heç birini yerinə yetirmədi. Ümumiyyətlə, sualım belədir. Özünü buraxmış parlamentin keçmiş üzvlərinin yenidən təkrar olaraq özünə səs verib, bu insan özünü buraxıb və özünü qeyri-adekvat sayıb. Nəyə görə bunlar yenidən namizədliyini irəli sürür? Sizcə bu absurd bir məsələ deyilmi? Mən bunu əvvəlcədən də demişdim. O yapın siyasi çıxanda və yaxud da o bəziləri bir minnət də qoydu ki, seçicilərim məni təkidən istəyirdi həmin dairədə namizədliyimi. Seçicilərin elə bir təkidi zadı olmayıb. Seviniblər, hə? Deyiblər, nə yaxşı çağırımız qutardı bunlardan. Bunun özü, bilirsən, məntiqi baxımdan o insanların belə çıxı gözlərinə hörmət yoxdur. Qardaş, sən özünü belə də ki, islahatlara maniyə, tormuz kimi qəbul edirsən, islahatdan ayaqlaşmağını deyib də parlamenti buraxırsan, gedirsən. Yaxşı, indi sən nə dəyişdi ki, 2 ayın içində sən nə edəcəksən ki, sənin xarakterin dəyişir, iş qabiliyyətin dəyişir, iş əmsalın dəyişir. Nə olur ki, sən birdən-birə yenidən deyirsən ki, mən parlamentdə düşmək istəyirəm. Yəni, bunun özü belə absurddur. Yəni, bu insanlar özlərinə, öz dediklərinə hörmət eləmirlər. O yaxşı sabah seçiciyə nə hörmət eləyəcək? O seçiciyə hansı üzdən gedir? Xüsusilə o qeyd etdiyimiz sosial şəbəkədə paylaşılan qoca nənələrlə şəkillər xüsusilə həmin deputatların ifasında olur. Bəli, mən onu deyirəm ki, halbuki həmin o qoca nənələr yox. Olab, cəmiyyətli müxtəlif kəsimli insanların etiraz səsini eşitməyiblər bu insanlar illərlə. Ərzələrinə cavab verməyiblər. Qəbullarına düşmək olmuyor. Yəni, İndi sən düşmüşsən, həmin insanları öpürsən, onu da elə öpürlər ki, bir gözü ekrandan ki, görsünlər ki, görəm, nətər düşdüm. Bu olmaz. Yenə deyirəm, bax, bizdə bir şey var. Biz adətən Türkiyəni özümüzə nümunə kimi götürürük. Yəni, qardaş dövlətdir. Türkiyədə siz fikir verirsiniz müraciət qaydasına. Sayın başqanım deyil, sayın vəkilim deyil, komutanım deyil. Yəni, bu ölkədə... Həmin görəv sahiblərini insanlar mənsubiyyət şəkilçisindən çağırırlar. Yəni, həmin o vəzifəli şəxsləri özləri kimi hesab edirlər, özlərinə mənsub hesab edirlər. Yəni, görürsünüz ki, orada demirlər millət vəkili, prezident demirlər və yaxud da başnazir demirlər, orada və yaxud da komandir demirlər. Siz özünüz də, maşallah, bu televiziyaları izləyirsiniz. Sayın başqanım deyil, sayın millət vəkilim deyil. Mən istəyirəm ki, Azərbaycanda da Yəni, Azərbaycan xalqı həmin o idarəçilərə, o şəxslərə, o vəzifəli şəxslərə, o məmurlara mənsubiyyət şəkilçisi qoşmaqla müraciət eləsin. Desin ki, mənimdir. Amma hələlik o insanlar, vəzifə, dövlət hakimiyyət orqanları vətəndaşların, bu xalqın deyil. Kənardır, bir-birindən tamamilə ayrı bir. O ayrı bir yad, bir mühitdir. Bura ayrı yad mühitdir. Mən görürəm də, bəzən Seçicilərdə indi elə iş adamları deyək, belə aliqarxlardan zaten verənlər də var. Onların saxtalığı dərhal üzə çıxır. Biz sonuç, bax, o insanlar özündən aşağı kasib insanların əlini sıxmağı belə narahatçılıqla eləyirlər də məcburdurlar. Yəni, bu tip insanlar təkrar gedib parlamentdə millətin də adından çıxış eləyib, mən millət vəkiliyəm, deputatım demək, özü heç bir ədalətdə, heç bir haqqa sığmır. Əlbəttə, təşəkkür edirəm. Sizə seçkilərdə uğurlar arzulayıram. Mən də təşəkkür edirəm. Arzu edirəm ki, nəhayət də bu millət öz seçdiyinə müraciətdə ərşinə müraciət eləsin. Və bayaq dediyim kimi, desin ki, mənimdir. Bu dövlət də mənimdir, bu hakimiyyət də mənimdir, bu hakimiyyətdə təmsil olunanlar da mənimdir. Bu ifadəni desin. Mənim ən böyük arzum odur. Biz seçilməyədə bilərik. Biz belə deyək ki, növbəti proseslərə də özümüzü hazırlaya bilərik. Amma əsas məsələ odur ki, xalq qazansın. Mən iddia eləmirəm ki, 9-cu dairədə mütləq mən odur maliyyəm. Mütləq mənim qalib gəlməyim lazımdır. Digərləri məndən zəifdirlər, bacarıqsız da xeyr. Mənim istəyim odur ki, ölkədə bir ədalətli bir seçim olsun. İnsanlar nəhayət dövlətinə inansın. Prezidentinin dediyinə inana bilsin.
Və əsas məsələ budur. Bu olarsa, bizim, mən deyərdim ki, problemlərimizin çoxu da, o cümlədən Dağlıq Qarabağ problemimiz də həll olunur. Və yeri gəlmişkən, bir məsələni də deyim, o prosesə toxunmadım. Bizim platformada Dağlıq Qarabağla bağlı mövzu əsas ondan ibarət ki, biz hərbi siyasi yola üstünlük veririk. Və Dağlıq Qarabağ, Qarabağın bu uzun müddətli nəticəsiz danışıqlarına son qoyulmasını istəyirik. Eyni zamanda ən vacib məqamından ibarətdir ki, bayaq bir nümunəni də çəkdim. Baxın, Türkiyədə vətən yolunda şəhid olan insanları son mənzilə yola salanda orada vəzifəli, vəzifəli, heç kəs girmir. Prezidentin özü öz çiynini o cənazənin altına salır. Bu şəhidlərə böyük hörmətdir. Azərbaycanda bu ənənə olsun. Çünki biz hələ qabaqda bizi çox sınaqlar gözləyir, çox döyüşlər gözləyir. İkinci bir məqam. Türkiyə qanunvericiliyində şəhidlərə həqarət, şəhid ailəsində həqarətlə bağlı cəza var. Və mən istəyərdim ki, mən oldum, seçildim, seçilmədim, amma seçilsəm bunu şəxsən, bu təşəbbüsdən özüm çıxış eləyəcəm. Bax, o cəza, onunla bağlı ayrıca bir qanun layihəsi işlənsin. Qanun işlənsin ki, bizim şəhidlərimizi hər yerindən duran təhqir eləməsin, bizim qazilərimizi hər yerindən duran aşağılamasın. Onlar cəmiyyətin ən üst təbəqəsi olmalı, ən imtiyazlı təbəqəsi olmalıdır. Təşəkkür edirəm, Əlbət, çox sağ olun. Mən təşəkkür edirəm, çox sağ olun dəvətinizə görə. Sağ olun. Və ümid edirəm ki, seçicilər 9 fevralda seçkidə fəal iştirak edib Əli Orucova dəstəyini ifadə edəcəklər, səs verəcəklər ki, dəyişikləri, dəyişməkləri birgə həyata keçirsinlər. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin bugünkü qonağı Azərbaycan Milli İstiqlal Partiyasının Siyasi Şurasının üzvü 9 saylı Binəqədi Seçki Dairəsindən deputatlığa namizəd Əli Orucov idi. Sağ olun, salamat qalın.